Düşmanın boynuna Qarabağımda düşman at oynadı Araz boyunca. Kalbim kan ağlayır bu genç yaşımda. Ben böyleyəndə bütün erməniləri öldürəcəm. Şəhid qalacaqlar, hamısını öldürəcəm. Hamısı öləcək, biri qalmayacaq. Hamısını da tapancayla vurub öldürəcəm. Şəhid olacaqlar, hamısı. Onlara şəhidlik yaramır. Yəni ki, Qarabağ bizimdir, bizim olacaq. Şəhidlərimizin qisasını almalıyıq. Yəni bir şəhid qohumu kimi, nənəsi kimi nə deyə bilərsin, anası kimi nə deyə bilərsin? Bir oğul itirdi, 100 oğul qazandı. Bəli, fəxr edirəm sizin kimi oğullarına. Ki, Azərbaycanın belə övladları var. Biz hər zaman şəhid anasının qarşısında baş əyirik, onun əlindən öpürük. Yəni siz bizim fəxrimizsiniz ki, belə oğullar böyüdmüsünüz. Var olun. Nəinki mən, nəinki biz, bütün xalqımız sizin qarşınızda baş əyir. Döyüşlərimizdə nə qədər tək Sumqayıtda yox, bütün Azərbaycanda şəhidlərimiz rəhmətə gedir. Biz burada bildirə bilərik ki, yəni səfərbərlik elan olunsa, biz öz cəmaatımızla, öz Sumqayıt xalqı ilə, bütün Azərbaycan adından deyirik ki, biz müharibəyə getməyə hazırıq. Bizim burada yəni ki, qalmağımız, yaxud atəşkəsin elan olunmasına burada bəzi insanların çox da narazılığını bildirir. Çünki orada nə qədər can dediyimiz, nə qədər qardaş dediyimiz insanlar şəhid olur. Və buradan biz onlara demək, orada əsgərlikdə cəbhədə bölgəsində döyüşənlərə Allah canlarını sağ eləsin. İnşallah vaxt olar. Belə bir şəhidlərimiz rəhmətə getməyər. İnşallah bu günü bayram keçirdərik Qarabağda, Qarabağdan bütün bölgələrində, Laçında, Satında, hər yerində bayramımızı keçirdərik. İnşallah. Şəhidlərimizə rəhmət eləsin. Biz bu qanı yerdə qoymayacağıq. Yəqin ki, qanımızı alacağıq. Amin. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Rəhmət diləyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Analara da səbir versin. İnşallah bayrağımızı Qarabağda qaldırarıq. İnşallah. Xalqı həm sevinir, həm də kədərlənir. Bugün Sumqayıt şəhərində istihamın qabağını saxlamaq mümkün deyil. Hər birimiz fəxr edirik. Bugün şəhid vermişik. Azərbaycan şəhidləri əbədi olaraq yaşayacaqdır. Şəhidlərimizə Allah rəhmət eləsin. Vətən uğrunda canlarından keçiblər. Nə deyə bilərəm? Bütün şəhidlər xiyabanda yatan şəhidlərimizə Allah rəhmət eləsin. Əskərdə vuruluşan əskərlərimizə Allah qollarına qüvvət versin. Düşmənlərimizə də Allah xar eləsin. Çox sağ olun. Əlbəttə ağır itkidir, amma şəhidsiz də olmaz. Onsuz da biz də bilirik. Qarabağ onsuz da bizimdir. Başımız sağ olsun. Böyük vətənpərvərlik ruhu var, böyük coşqu var xalqda. Allah bunu bizdən əskik eləməsin. İnşallah Şuşada, Qarabağda, Xankəndində hamımız qələbəmizi qeyd edək. Buna biz inanırıq. İnşallah əskərlərimizə də müraciətim var ki, igid əskərlərdir. Hamısı mərd olsunlar, başlarını dik tutsunlar. Biz arxalarındayıq. Onlar bizə rahat yaşamağımıza təmin edirlər. Biz də ki, əlimizdən nə gəlirsə onlar üçün eləməyə hazırıq. Sağ olun. Çox sağ olun.